Dəyərli izləyicilərimiz, təqdim edəcəyim ev Şuşa yerləşir. Kreditlə, həm də kreditlə satışa çıxan evimizlə gəlmişəm özü bütün əşyalarla birlikdə. Bugün şükürlər olsun, çox sevindirici bir haldır ki, həm kreditlə evlər çıxıb satışa, həm də ucuz qiymətə çıxıb. Balaca kiçik həyəti var, amma gördüyünüz kimi həyətin qabağı genişdir. Evin o tərəfindən də boş sahəsi var, arxasında eyni şəkildə. Kiçik içərisini göstərib, bu evimizin girəcəyidir. Yaşayışlıdır, ev bütün əşyalarla birlikdə satılır. Nağd qiyməti 53 min manatdır. Nağd qiyməti dediyim kimi 53 min manatdır. Real müştəriyə təbii ki endirim olacaq. Ola balam işığı yandırım. Burada bir yataq otağı var. Evimizin də bir dənə dəcəl sakini var, işığı söndürür. Ev bütün əşyalarla birlikdə satılır. Kreditlə ilkin ödəniş 35 min manatdır. Burada bir ailə yataq otağı. Bütün mebel dəstləri var. Pəncərələrin rüşotkasına kimi qoyulub. Şuşa Ramanda özü çox gözəl yerdədir. Sanitar qovşağı, sanuceli ikisi bir yerdədir. Havalandırma sistemi də var. Qiymətimiz dediyim kimi nağd qiymət 53 min, kreditlə nağd qiymətə təbii ki endirim olacaq. Kreditlə ilk ödəniş 35 min manat ödəməklə bu evi əldə edə bilərsiniz. Videonun sonuna qədər izlədiyiniz üçün təşəkkür edirəm.